Aspetrol Siyazən rayonunun Yenikənd kəndində Bakı-Quba magistral yolunun üstündə yanacaq doldurma məntəqəsini açdı. Bu, Aspetrolun sayca 89-cu yanacaq doldurma məntəqəsidir. Məntəqənin açılışı zamanı Aspetrol şirkətinin baş direktoru Ceyhun Məmmədov şirkətin yaranması, inkişafı və uğurla fəaliyyət göstərməsinin ölkə rəhbərliyinin Azərbaycanda sahibkarlığın inkişafı sahəsində gördüyü işlərin nəticəsində mümkün olduğunu diqqətə çatdırıb. Aspetrol şirkətinin əsas məqsədi respublika iqtisadiyyatının özəl sektorunda tutduğu mövqeyi qorumaqla yanaşı daha yüksək nailiyyətlər əldə etməkdir. Yeni yanacaq doldurma məntəqəsinin açılışı zamanı sürücülərə pulsuz yanacaq və müxtəlif hədiyyələr verildi. Yolun bu hissəsində yanacaq məntəqəsi yox idi. Bu bizim üçün rahatlıq oldu. Bakıya gedəndə çox rahat. Gəlib zaqraq gəlib çıxmaq. Çox rahatdır. Siyazəndə yeni məntəqənin istifadəyə verilməsi ilə 29 daimi iş yeri açan Aspetrol bundan sonra da məntəqələr şəbəkəsini genişləndirməyi planlaşdırır. Aysən Ələkbərova, Ramiz Ramazanov, Polad Tahirov, Carçı, Siyazən.